Son dövrlərə qədər imişlinin yas mərasimlərində verilən dəbdəbəli, geniş çeşidli təamlar rayon ictimaiyyətinin müzakirə mövzusu idi. Nəhayət hazır-hazır başda olmaqla dindarların böyük bir qrupu yığıncaq keçirdi. Qərarı alındı ki, belə məclislərdə bir çox təamların müəyyən hissəsi verilməsin. Bu qərar hücür sahibləri ilə əvvəlcədən razılaşdırılır. Qur'an-ı Kerimdə də ayə var ki, Allah israf edənləri sevməz. Ona görə biz də çalışmışıq ki, ehsanat məsələsində cəmaat, yəni yüngüllük olsun, ehsanatı yüngülləşdirmişik ki, əsas yəni odur ki, Allah qəbul eləsin. Yəni ehsanat məsələsində nə qədər yüngül olsa, cəmaatın da kasıbçılığı nəzərə alınıb. İnsanlar var faizlə, kreditlə pul götürürlər, sonra onun əziyyətini çəkirlər. O baxımdan ehsanatı yüngülləşdirmişik. İnsanların nə qədər xeyrinə olsa da, insanlar içərisində bir adətdə, ənənədə bir mənfilik insanlarda az miqdarda qəbul eləməməklik var. Amma əlhamdülillah ki, o məclisin qoyulandan bəri nə qədər ki, məhəlləmizdə Depo məhəlləsi, 32 kəndi, nə qədər ki, məclislərimiz var. Əlhamdülillah, yəni cəmaat da Allah razı olsun ki, adət ənənəyə hörmət eləyərək o cür nə həm kasıbında, həm varlısında o cür nə məclislərimiz keçir, Allah qəbul etsin. 70 kilo, 50 kilo ətlə həm 3-ü, həm 7-ni, həm də ara günləri yola vermək olur. Meyvə götürülüb, qoğal götürülüb məclisdən, qorma götürülüb, aşnan, yəni ki, turşulu qorma kimi alınır. Yəni 30 kilo ət, 30 kilo 7-yə o cür nə, yəni ehsanatı fərqlənir. Bu məclisin, bu məclisdə hesablanılıb ki, 2000 manat. Obisi məclislərlə, obisi məclislərdə hüzur sahibinə 2000 manat, yəni hər məclisdə, yəni irəli düşə bilir. Kənan Şahbələngöv, Azərlayev saytı, İmişli.